Yani biraz necə deyirlər, bağa dəstursuz girmiş kimi olacaq. Bizim tarixçiliyimiz Avropa mərkəzçiliyi bir tarixçiliyidir. Bunun da təməlində Hegelin tarixi ağıl düşüncəsi dayanır. Nə idi təməlində dayanan bu tarix anlayışının perspektivinin? Artıq kozmolojik anlayışlar hamısı mənasını itirib. Reallığın mərkəzi təbiətdir, dünyadır və dünyanın da ən ideal forması insandır. Bu insanda təməl